Avqustun 25-də Atatürk Mərkəzində siyasi elmlər doktoru Professor Vaqif Abdullayevin yeni çapdan çıxmış Humanizmin Azərbaycan simvolu adlı kitabının təqdimat mərasimi keçirilib. Tədbirdə Milli Məclisin deputatları, ictimai, siyasi, elm-mədəniyyət sahəsində tanınmış şəxslər iştirak ediblər. Siyasi elmlər doktoru Professor Vaqif Abdullayevin Humanizmin Azərbaycan simvolu kitabında Azərbaycan Respublikasının birinci vitse-prezidenti, UNESCO-nun və ISESCO-nun xoşməramlı səfiri Mehriban xanım Əliyevanın çoxşaxəli elmi, mədəni, humanitar, ictimai siyasi fəaliyyətinə geniş yer verilir. Fədakar fəaliyyəti ilə humanizm simvolu olan Mehriban xanımın Azərbaycanda və ölkəmizdə kənardakı xidmətləri, xeyirxahlığı, mərhəməti, humanizmi siyasi rakursdan təhlil edilərək oxuculara çatdırılır. Kitabın təqdimat mərasimini giriş sözü ilə açan Atatürk Mərkəzinin rəhbəri, Milli Məclisin deputatı, akademik Nizami Cəfərov qonaqlara kitabın yazılma zərurəti və elmi-siyasi publisistik dəyəri haqqında məlumat verib. Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyeva haqqında yazılmış bu fundamental əsər haqqında ətraflı danışan akademik daha sonra kitab haqqında dəyərli təəssüratlarını bölüşmək üçün tanınmış ziyalılara söz verdi. Milli Məclisin deputatı Mixail Zabelin, Ramin Məmmədov, Sahib Aliyev, yazıcı Xeyrəddin Qoca və digər tədbir iştirakçıları kitabın nəşrini yüksək qiymətləndirərək onun ictimai siyasi həyatımızda yeni məzmun, fəlsəfi baxışın sambalı nümunəsi kimi dəyərləndirib müəllifi təbrik ediblər. Tədbirin sonunda Vaqif Abdullayev Atatürk Mərkəzinin rəhbərliyi başda olmaqla bütün tədbir iştirakçılarına səmimi minnətdarlığını bildirərək Mehriban xanım Əliyevanın ölkənin ictimai, siyasi və mədəni həyatındakı böyük rolundan bəhs edib. Yaqut Aslanova, Araz Vəlili, İki Sahil TV.